If you want, you can take the stage and sing us a little bit of piano, Cleopatra piano version. Hello, Azerbaijan. It's Nikki calling. Hello. So first of all, how are you? How are you feeling? I'm fine. Yani yaxşı, yani düzü karantin rejimindeyim ama ki yaxşı olmağa çalışıram. Sizle görüştüm, daha da yaxşı oldum. Oh, so sweet. Oh my God, I'm so flattered. I'm blushing. Okay, so tell me a little bit about your song, Cleopatra. Sounds like this. La Cleopatra. Mənim mahnım güclü qadın haqqındadır, güclü şəxsiyyət insan haqqındadır və həyatda heç nəyə baxmayaraq, heç bir üzüntülərə, sınmalara baxmayaraq bu bir mesajdır deyərdim. Bütün insanlara bir mesajdır ki, yəni heç nəyə baxmayaraq həyatda öz yolunuza davam edin, məqsədinizə doğru gedin və gözəl sabahın açılacağına hər zaman inanın. Çünki ən doğrusunu sizə məhz buradakı səs deyəcək, içinizdəki səs bildirəcək və o səsə inanıb o səsi dinləmək lazımdır. Sounds like this. Və buradakı quşların səsindən görə üzr istəyirəm. Burada biraz papuqaylarımız var, səs salırlar. Amma mən çox inanıram ki, diyaloq əsnasında o bizə mançilik. What are their names? Chippy, Chippy Dale. Chippy Dale. Oh, I love it. Wait, can you show Chippy Dale? No. No. Çok uzaqdadılar ama sesleri... Oh, wow. I saw the music video. First of all, there were so many beautiful, iconic looks. What were you gonna wear on stage this year? That's all we want to know. Əslində bizim düşüncələrimiz və planlarımız var idi. Sadəcə karantin elan olunandan sonra hər şey dayandı. Tam dəqiq necə olacağını deyə bilmərəm, çünki hələ o ərəfəyə gəlib çatmadıq. Amma dəqiq onu deyə bilərdim ki, klipdə və səhnədə müəyyən elementlər bənzərliyi ola biləcəkdi. Düz açığı demək istəmirəm, açıb demək istəmirəm hansı elementləri. Çünki ola bilsin ki, gələn il bu il istifadə edə bilmədi. Dediğimiz müəyyən şeyləri gələn səhnədə nəhayət ki biz onu ərsəyə gətirək. Amma çoxlu qızıl olacağından yəqin ki hər halda. Yəni hər qadına yaraşan da qızıldır. Yes, yes, amen, amen. So, do you know if you're coming back next year already? Bəli, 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 bəli. Yay! And do you know if you want to take the song into the same direction or something completely different? Əslində fərqi yoxdur mənə hansı tərzdə bir mahnı olacaq. Bu dinamik də ola bilər, bu həzin musiqi də ola bilər. Amma mənə əsas önəmli odur ki, mən insanlara öz mesajımı çatdırmağı bacarım və qəlbləri toxunum. Yəni əsas mənim üçün elementlərdən budur. Do you play the piano yourself? Bəli. Yes. If you want, you can take the stage and sing us a little bit of piano, Cleopatra. Piano version. Piyaninamız biraz nasazdır, xəstələnim. Mən sizin üçün akapella ifa edə bilərəm Kleopatranı. Yes! And it sounds like this. La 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 la, la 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 la, la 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 la, la Kleopatra. La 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 la, la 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 la, la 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 la, la Kleopatra. Woo! So cool! Oh my God. But ultimately, if you had to make a choice, your 12 points go to? Goes to Malta. Malta. All right. Thank you so much for your time. Please give Chippendale my love.
Çok sağ olun. And I can't wait to meet you next year in Rotterdam. Ben de çok sabırsızlıkla gözlüyorum ve bir daha size simpatiyamı bildirmek istiyorum. İnşallah ki biz gelen yıl mutlaka görüşeceğiz. Thank you so much. Bye honey. Bye bye. Bye. La Cleopatra.